Hər vaxtınız xeyir dəyərli izləyicilər. İndi sizə Dövlət İmtahan Mərkəzinin nəşr etdiyi 9-cu sinif riyaziyyat sınavlar toplusundan növbəti sınağın 7-ci sınağın izahatını verəcəm. Kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. Onlayn və yəni şəkildə hazırlar üçün 055 298 26 89 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Başlayaq ilk sualdan. Düz xəttin üzərindəki olan 8 nöqtəni əmələ gətirdiyi şüaların sayını tapın. Düz xətt üzərində n sayda nöqtə varsa, n sayda 2n sayda şüa olacaq. 2n sayda şüa. İndi düz xətt üzərində 8 nöqtə verdiyi üçün 2-ni 8-ə vuranda 16. 16 sayda şüa olacaq. Doğru cavab 1-də C variantı. İkinci sual. Hündürlüyü 6 kökdə 3 olan bərabər tərəfli üç bıçağın perimetri tapın. Bərabər tərəfli üç bıçağın hündürlüyü h bərabərdir a kökdə 3-ün yarısı. 6 kökdə 3 bərabərdir a kökdə 3-ün yarısı. Burada kökdə 3-lər ixtisar olunur. 6 bərabərdir a-nın yarısına. Hər tərəf 2-yə vursam, 12 bərabərdir a-ya. Tərəf a-ya bərabərdir. Perimetr də bərabərdir tərəfin 3 misli. 3 dəfə 12, 36. Yəni, doğru cavab burada B variantı. Bunun düstursuz yolunu da göstərəcəm. Düstur buradan çıxır. Hündürlük çəkirəm. Bu hündürlüyüdür. Hündürlüyü verib 6 kökdə 3. Biz bilirik ki, bərabər tərəfli üç bıçaqda hündürlük həm tənböləndir, həm də mediandır. Median. İndi bərabər tərəfli üç bıçağın bir daxili bıçağın dərəcəsi 60 dərəcədir. Bura 60 dərəcədir. Burada 60 dərəcədir. Tam yarıya bölünüb 30 dərəcə, burada 30 dərəcə. Baxırıq, 60-ın qarşısı 6 kökdə 3-dür. 30-un qarşısı lazımdır. Düz bıçaqlı üç bıçaqda 60-ın qarşısı verilibsə, 30-un qarşısı 60-ın qarşısını kökdə 3-ə bölmək lazımdır. Demək, 30-un qarşısı olacaq 6. 6 kökdə 3-ü kökdə 3-ə böləndə 6. Düz bucaqlı üç bucaqda 30-un qarşısı verilibsə, 90-ın qarşısı 12 mislinə bərabərdir. 30-un qarşısı 6 olduğu üçün 2 misli də 12. Tərəf 12-dir, perimetr 3 vur 12, 36. Yəni, düstursuz yolda bu şəkildədir. Üçüncü sual. AB parçası C nöqtəsi ilə A nöqtəsindən başlayaraq 2-3 nisbətində bölünmüşdür. M nöqtəsi BC parçasının orta nöqtəsi olarsa MC böl AB nisbətini soruşur. Deməli, əvvəlcə AB parçası çəkirəm. AB parçası. Deyir, AB parçası C nöqtəsi ilə A-dan başlayaraq 2-3 nisbətində bölünür. Yəni, AC və CB. 2-3 nisbətində bölünüb deyir. İndi mən 2-3 nisbətini vururam 2-yə. 4 böl 6 nisbətində. Niyə belə yazdım? İndi görəcəksiniz. Bura 4K deyirəm, bura 6K deyirəm. İndi bizə deyir ki, M nöqtəsi BC-nin orta nöqtəsidir. Orta nöqtə. Yəni, bayaq 2-3 yazsaydım 2K, 3K. 3K-nın yarısı 1,5K olacaqdı. Yəni, onluq kəsir alınmasın deyə. 6K-nın yarısı artıq bura olacaq 3K, burada olacaq 3K. İndi bizə soruşur MC, MC 3K-dır. Bölünsün AB, AB-də 4K-nın 6K-nın cəmi. 4K üstəyir 6K-nın cəmi. 3K-nın 10K-ya nisbəti, K-lar gedir 10-da 3, bu da 0,10-da 3-ə bərabərdir. Dördüncü sual. Katetləri 6 və 8 olan düz bucaqlı üç bucağın iti bucağı təpəsindən kiçik katetə paralel düz xətt çəkilmişdir. Düz bucaq təpəsindən həmin düz xəttə qədər olan məsafəni tapın. Əvvəlcə düz bucaqlı üç bucaq çəkirəm. Bu düz bucaqlı üç bucağımızdır. Katetin biri 6, biri də 8-dir. A, C, B,
Bu da B. Tepe nöqtəni qeyd elədik. İndi deyirik ki, burada deyir ki, sübucağın iti bucağı təpəsindən kiçik katetə paralel. Kiçik katet AC olan katetdir. Elə bil ki, buradan bu düz xətt AC paraleldir. Yəni L düz xəttdir. L düz xəttdir. AC paraleldir. L düz xətti AC paralel olduğu üçün BC də AC perpendikulyar olduğu üçün BC eyni zamanda L düz xəttinə perpendikulyardır. Yəni burada 90 olacaq. Deməli düz bucaq təpəsindən C-dən L düz xəttinə qədər olan məsafə də CB məsafəsidir. O da 8-dir. Doğru cavab bizdə burada C variantı. 5-ci sual. Uyğun tərəfləri paralel olan bucaqlardan biri 20 dərəcədir. Digər bucağın ala biləcəyi qiymətlərin fərqinin modulunu tapın. Uyğun tərəfləri paralel olan bucaqlar eyni adlı ola bilər və müxtəlif adlı ola bilər. Eyni adlı olanda ikisi də bərabərdir. Yəni alfa və betadsa, eyni adlısa alfa betə bərabərdir. Yəni hər ikisi olacaq elə 20 dərəcə. Müxtəlif adlısa cəmləri 180-dir. Cəmləri 180-ə bərabərdir. Alfanı 20 dərəcə verib, ona görə beta neçə olacaq? Beta olacaq 160 dərəcə. Deməli, deyir ki, digər bucağın ala biləcəyi qiymətlərin fərqinin modulu. Yəni 20 dərəcə ola bilər, 160 ola bilər. 160 ilə 20-nin fərqinin modulunu soruşur. 140 dərəcənin modulu, bu da olacaq 140 dərəcə. Doğru cavab D variantı. 6-cı sual. ABC üç bucağında BC 24, ABC bucağı 150 dərəcə olarsa, C təpəsindən AB tərəfinə çəkmiş hündürlüyü tapın. Deməli, A, B, C bucağı. Deməli, B buradadır. Sonra A, bu da C. İndi bizə BC-ni verib 24, bunu bildik. Deyir ki, bizə C təpəsindən AB tərəfinə. Bax, bura 150 dərəcədir. Bura 150 dərəcə. Kör bucaqlı üç bucaq olduğu üçün C təpəsindən AB çəkilmiş hündürlük AB-nin uzantısına çəkilmiş hündürlük deməkdir. Yəni, daxilən çəkmək mümkün deyil. Ancaq xaricdən çəkəcəyik. Yəni, bura olacaq. Bura olacaq 90 dərəcə. C təpəsinin AB-yə çəkilmiş hündürlük, yəni CH-dır. Bura nəyə baxırıq? Bura 150 dərəcədirsə, bura olacaq 30 dərəcə. 30 dərəcə. BC-ni də verib 24. 24. Baxın, BH-sə düz bucaqlı üç bucaqdır. 90-ın qarşısı 24-dürsə, 30-ın qarşısı CH hündürlüyüdür. Olacaq onun yarısı. 12. Yəni, doğru cavab 6-da C variantı. 7-ci sual. 3, 4, 13 nisbətində bölünmüş parçanın kiçik hissəsinin orta nöqtəsindən böyük hissəsinin orta nöqtəsinə qədər olan məsafə 72 cm-dir. Kiçik hissənin uzunluğunu tapın. İndi bu parça, 3, 4, 13 nisbəti. 3, 4, 13. İndi kiçik hissə, böyük hissə, orta söhbəti var deyə, ona görə bu nisbəti yenə kəsr alınmasın deyə, onun kəsr alınmasın deyə 2-yə vururam. 6, 8, 26. Deməli, bura 6 K-dır, bura 8 K-dır, burada 26 K-dır. Kiçik hissənin ortası, bura 3 K, burada 3 K. Böyük hissənin ortası 13 K, 13 K. İndi bizə deyir ki, kiçik hissənin orta nöqtəsindən böyük hissənin orta nöqtəsinə qədər olan məsafə. Yəni bizdən bu məsafəni verir bizə. Bu məsafəni verir. Bu məsafədə 3 K, 3 K. Üstə gələn 8 K, üstə gələn 13 K-ya bərabərdir. Yəni 24 K-ya bərabərdir. Onu da verib 72. K-ya bərabərdir. 72-ni 24-ə böləndə 3. K-nı tapdıq 3. K-nı 3 tapdıq. İndi bizdən kiçik hissənin uzunluğunu soruşur. Kiçik hissə 6 K olduğu üçün 6-nı da 3-ə vuranda 18. Doğru cavab
A variantında verilib. 8-ci sual. Bərabəryanlı düzbucaqlı üçbucaq verib. Hipotenuzu 8 kökdə 2-dir. Katetləri cəmini soruşur. Bunu düsturuna da yazmalar, düstursuz da yazmalar. Bərabəryanlı düzbucaqlı üçbucaq nə deməkdir? Yəni katetlər eynidir. Pifaqoranın hipotenuzu çıxır A kökdə 2. İndi A kökdə 2-ni bizə verib neçə? 8 kökdə 2 verib. Kökdəkilər ixtisar gedir. A olur 8. Katetlərin cəmini soruşur. Katetləri 2 adı. 2-ni də 8-ə vuranda 16. Yəni katetləri cəmi 2-ə, 2-ə 8, 16. Doğru cavab burada Y variantında verilib. 9-cu sual. A, B-yə paralel. A, C və B, C tənbəl olarsa alfa plus beta cəmini tapın. Burada nəyə diqqət etmək lazımdır? A, C tənbələndirsə burada alfadır. B, C tənbələndirsə burada beta olacaq. Burada beta. Burada nəyə baxırıq? A, baxın, A düz xəttindən B düz xətti paraleldir. Paralel olduğu üçün, baxın, bu bucaq alfa ilə beta'nın cəminə bərabərdir. Və yaxud da başqa bir qayda da var burada, onu da deyəcəm. Baxın, burada 4 bucaqlı alınır. 4 bucağın daxili bucaqların cəmi alfa plus beta, alfa plus beta, üstəlik 60 dərəcə, bərabərdir 360-a. 4 bucaqın daxili bucaqların cəmi. 2 dənə alfa, 2 dənə beta, bərabərdir 300 dərəcə. Alfa ilə beta'nın cəmi olacaq 150 dərəcə. Yəni, hər birini 2-yə böləcəm 150 dərəcə. Yəni, doğru cavab Y variantı. Bunun başqa variantı necədir? Başqa həll yolu. A, B-yə paralel olanda, buradakı A bucağı ilə B bucağı, bir də bu təpədəki bucağın cəmi 360-dır. Yəni, 2 alfa, 2 beta, 60 dərəcə, bərabər 360-a. Yəni, eyni cavab, eyni yola gəlib çıxdı. 10-cu sual. 2 tərəfi 4 sm və 6 sm olan üçbucağın perimetrini ala biləcəyi ən kiçik və ən böyük tam qiymətlərin cəmi tapın. Deməli, 2 tərəfi verib. Tərəfin biri 4, biri 6, digəri də C. Onu da X deyirəm. Üçbucağın istənilən tərəfi digər iki tərəfin cəmindən kiçik, fərqinin olunan böyükdür. Yəni, X 6 ilə 4-ün cəmindən kiçikdir, amma 6 ilə 4-ün fərqinin olunan böyükdür. 2 kiçikdir x, o da kiçikdir 10. Bunu yazdıq. Perimetr bərabərdir. A plus B plus C. 4 plus 6 plus x. Perimetr bərabərdir 10 plus x. İndi bu bərabərsizliyin hər tərəfinə 10 ala verəsəm, 12 kiçikdir x plus 10, o da kiçikdir 20. 12 kiçikdir x plus 10 nə deməkdir? Perimetr. O da kiçikdir 20. Perimetrin ən kiçik tam qiyməti 13-dür, ən böyük də 19-dur. Bunları toplasaq, cavab olacaq 32. Doğru cavab A variantı. 11-ci sual və sual belədir. A, B və C düz xətləri bir nöqtədə kəsişir. Fi bərabərdir. Beta plus 40 dərəcə olarsa, alfa plus beta plus gamma plus fi cəmi tapın. Burada nəyə baxırıq? Beta 60 dərəcəyə bərabərdir. Beta 60 dərəcəyə bərabərdir. Qarşılı bucaqlardır. Beta 60 dərəcə. Beta 60 dərəcədirsə nə çıxır? Fi də olacaq bizdə. Fi də olacaq 100 dərəcə. Fi 100. Deməli, beta 60, fi 100. 100, 100, o da 60, 160. Alfa da olacaq 20 dərəcə. Alfa da 20 dərəcə. Bunu da yazdıq. Alfa 20 dərəcə, beta da yazacaq, beta 60 dərəcə, qaldı qamma. Qamma bucağı ilə alfa bucağı qarşılıqlı bucağıdır. Yəni, burada olacaq neçə? 20 dərəcə. Bizdə bu 4-ün cəmini soruşur. Bu 4-ün cəmi, əssalam, 4-ün cəmi deməli, qamma da yazsaq, 20 dərəcə. Bunları toplasaq, nə alınır? 100, 120, 120, bu da 80, 200 dərəcə. Yəni, doğru cavab. 11-də D variantı. 12-ci sual. A, B, C üçbucağında C-də tən bölən. A, C, C, B nisbəti 2 bölü 3. B, D, A, B cəmi 48 olarsa A, D-ni tapın.
Baxın, C-di təm böləndir. Yəni, bu bucaqla bu bucaq bərabərdir. AC-lə BC-nin nisbəti. Yəni, bura 2K-dır, bura 3K-dır. C-di təm bölən olduğu üçün, AC-lə BC-nin nisbəti 2-nin 3-ə nisbəti olduğu üçün, AD ilə BD-nin də cəmi eyni olacaq. Bura olacaq 2X, bura olacaq 3X. İndi BD 3X-dir. BD 3X. Üstə gəl AB. AB 5X. 5X. Bərabərdir 48-ə. 8X bərabərdir 48. X alınır 6. X-i 6 tapdıq. Bizdən AD soruşur axı. AD bərabərdir 2X. 2 dəfə 6. 12. Yəni doğru cavab burada C variantında verilib. 13-cü sual. OC və OY şüaları uyğun olaraq AOD və BOD bucaqların təm bölənidir. YOD 40 dərəcə olarsa COD-ni soruşur. Baxın. OC AOD-nin təm bölənidir. Yəni bu bucaqla bu bucaq bərabərdir. Yəni bu iki bucaq bərabərdir. Bunu bildik. OY-də OY BOD-nin təm bölənidir. Bu bucaqla da bu bucaq bərabərdir. Sonra deyir ki YOD YOD bura 40 dərəcə. YOD-ni 40 dərəcə verib. Ona görə burada 40 dərəcə olacaq. 40 40 80 yerdə qalır 100 dərəcə. AOB açıq bucaq olduğu üçün yerdə 100 qalır. Bura 50 dərəcə, bura da 50 dərəcə. Bizdən COD soruşur. COD 50 dərəcə. Yəni doğru cavab Y variantı. 14-cü sual. Alfa, beta, gamma nisbəti verib 2, 8, 3 nisbətində. Deməli, alfamız 2x-dir. Betamız 8x-dir. Gamma isə nə deyir? 3x. İndi baxırıq. Ən böyük tərəf B-dir. Ən böyük tərəf B-dir. Sonra C-dir. Hansı bucaq böyüksə onun qarşısındakı tərəf böyüşdür. Baxın, ən böyük bucaq 8x. B ən böyükdür. Sonra 3x. Qarşısı C. C böyükdür. Ən kiçiyi də A-dır. Baxın, ən kiçik A-dır. A çıx B, bura mənfidir. Modulun içərisi mənfi. B çıx C, bura müsbətdir. A çıx C, bura da mənfidir. İndi, modulun içərisi mənfidirsə, yer dəyişib çıxmalıdır. Birinci olur B çıx A. İkincisi modulu müsbət olduğu kimi çıxır. Sadə qarşısı mənfi olduğu üçün mötərizə içində yazıram. Üstə gəl. İkincisi, modulun içərisi mənfidir. Baxın, mənfi. Yer dəyişib çıxır. C çıx A. Bərabərdir. B çıx A, çıx B, plus C, çıx A. Baxaq, B-lər islah olunacaq. 2C, çıx 2A. Doğru cavab 14-də D variantında verilib. 15-ci sual. Və sual belədir. YD AB-yə perpendikulyar, YF BC-yə perpendikulyar. Bucaq ABC. Buranı verib. 7x plus 50 dərəcə. 7x plus 50 dərəcə. Buranı bildik. D, Y, F. Buranı da verib 8x çıx 20 dərəcə. Burada nəyə baxmaq lazımdır? Uyğun tərəfləri perpendikulyar olan müxtəlif adlı bucaqlardır bunlar. Cəmləri 180-dir. 8x çıx 20 dərəcə ilə 7x plus 50 dərəcənin cəmi 180-ə bərabərdir. Və yaxud da 4 bucaqlıdır. 4 bucağın daxili bucağının cəmi 360-dır. 90-90, 180-i getdi. Yerə qalır 180. 8x-dən 7x-in cəmi 15x. Mənfi 20, 50, müsbət 30. Bərabərdir 180 dərəcə. 15x bərabərdir 150 dərəcəyə. X bərabərdir 150-nin 15-ə bəndə 10 dərəcə. Yəni x 10 dərəcədir. Doğru cavabımız B variantında verilib. 16-cı sual. 15 bitdi. Bəli, 16-ya keçirik. 16. Burada nəyə baxırıq? Alfa plus beta-nı verib 110 dərəcə. Alfa plus beta, üstə gəl 2 gamma, çıx fi ifadəsinin qiymətini dərəcə ilə tapın. Baxın, alfa plus beta gammadırsa, üzr istəyirəm, alfa plus beta 110 dərəcə verilibsə, 3 bucağın, 2 daxili bucağın cəmi onlara qonşu olmayan xarici bucağı verir. Yəni, alfa plus beta Fi-yə bərabərdir. Alfa plus beta 110-dursa, deməli, fi də 110-dur. Yəni, bu bucaq 110 dərəcə. Bura 110 dərəcədirsə,
Gamma neçə olacaq? Gamma olacaq 70 dərəcə. İndi alfa plus beta yazmışam fiyə bərabərdir. Bunlara görə alfa plus beta və fi. Bunlar sıfıra girəcək. 2 gamma qalacaq. Gamma da 70 olduğu üçün 2 vur 70 dərəcə. Cavab olacaq 140 dərəcə. Yəni cavabımız burada 140 dərəcəyə bərabərdir. Növbəti sual, 17-ci sual. AD-yə paralel, BC-yə paralel olarsa, alfa üstə gəl 2 beta, üstə gəl gamma çıx 2 fi ifadəsinin qiyməti dərəcə ilə ifadə edin deyir. Burada nəyə fikir vermək lazımdır? Burada gamma ilə fi bərabərdir. Gamma ilə fi bərabərdir. Gamma ilə fi bərabər olduğu üçün buraya alınacaq alfa plus 2 beta, 2 beta. Çıx, elə ki, finin yerinə mən gamma yazsam, 2 gamma, oca çıx gamma olacaq. Digər tərəfdən də alfa ilə betanın cəmi 180-dir. Yazırıq bunu, alfa plus beta, plus beta, çıx gamma. Bunu belə yazırıq. Alfa plus beta qonşumuz olardı, 180-dir. İndi digər tərəfdən də nəyə baxırıq? Betanın da gamma yenidir. Betanın da gamma yeni olduğu üçün yazıram, plus beta, çıx beta yazıram. Bunlar da sıfıra gedir, cavab olur 180 dərəcə. Yəni, burada doğru cavabımız 180 dərəcəyə bərabərdir. 18-ci sual. Perimetri 60 cm, iti bucağının tangensi 4-də 3 olan düz bucaqlı 3 bucağın kiçik hündürlüyünü tapın. Düz bucaqlı 3 bucaq. Yəni, iti bucağın tangensi verib, 3-ün 4-ə nisbəti. Yəni, bu bucağın tangensi verib, 3-ün 4-ə nisbəti. Yəni, tangens alfa bərabərdir, 3-ün 4-ə nisbəti. Normalda yazırıq 3, bura 4 yazırıq. Amma burada perimetrdən söhbət getdiyi üçün, bura yazıram 3K, bura yazıram 4K. Yenə 3-ün 4-ə nisbəti. Pifagoran bura çıxır 5K. Perimetr bunların cəmidir. Bunların cəmi bizə verir 12K, bərabərdir 60-a. K alınır 5. K 5. K 5 isə bura 15, bura 20, burada 25. Bizdən üç bucağın kiçik hündürlüyü. Kiçik hündürlük düz bucaq təpəsindən çəkilmiş hündürlükdür burada. Düz bucaqlı üç bucaqda düz bucaq təpəsindən çəkilmiş hündürlük katetlərin hasili böl hipotenuza bərabərdir. Yəni 15 vur 20 bölünsün 25. Bu da bərabərdir 15-i 20-yə vuranda 300. 300 bölü 25, bu da elir 12. Yəni cavab 12-yə bərabərdir burada. 19-cu sual. Bir düz xətt üzərində ardıcıl olaraq A, B, C, D və Y nöqtələri verilmişdir. B nöqtəsi AC parçasının, C nöqtəsi BD parçasının və D nöqtəsi isə BY parçasının ortasında yerləşir. AY 40 olarsa D-ni tapın. Baxaq. Deməli, A, B, C, D, Y. A, B, C, D, Y. Bunu yazdıq. İndi deyir ki, B nöqtəsi, B nöqtəsi. A, C parçasının, A, C parçasının. B nöqtəsi. Deməli, bu hissə ilə bu hissə bərabərdir. Yəni, mən bura A desəm, burada A olacaq. Sonra deyir ki, C nöqtəsi BD parçasının, C nöqtəsi BD parçasının, BD parçasının deməli, burada A olacaq. D nöqtəsi də, D nöqtəsi də, BY parçasının. D nöqtəsi BY. Diqqətlə nəyə baxaq. Baxın, birinci deyir ki, B nöqtəsi AC-nin. B nöqtəsi AC-nin. Yazdıq AA. C nöqtəsi C nöqtəsi BD-nin. C nöqtəsi BD-nin. Burası burada olacaq. D nöqtəsi D nöqtəsi. D nöqtəsi isə BY-nin. Yəni şəkildə biraz anormal görünür. BY-nin orta nöqtəsi isə bura 2 alsa burada 2 olacaq. Burada 2. İndi AY-ni bizə verib 40. AY 40. AY nə olacaq? Bunların cəmi. Bunların cəmi bizə verir 5A bərabərdir 40A. A olur 8. Bunu yazdıq. Bizdən D-yeni soruşur. D-yə. D-yə də 2 adı. 2 dəfə 8 cavab olacaq 16. Yəni doğru cavab 16-ya bərabərdir.
20-ci sual. Tərəflərinin uzunluğu natural ədədlərlə ifadə olunan bərabəryanlı üçbucaqda A və B tərəfləri üçün A kvadrat çıx, B kvadrat 20 olarsa, bu üçbucağın perimetrin kiçik qiymətini tapın. A kvadratdan B kvadratın fərqi A kvadratdan B kvadratın fərqi 20 isə, onu belə yaza bilərik. A çıx B, A plus B bərabərdir. Bərabər 20-yə. 20, 1 vur 20 deməkdir. 2 vur 10 deməkdir. 4 vur 5 deməkdir. Ardıcıl 4 vur 5. Yəni 3 hal mümkündür. 1 vur 20, 2 vurulsun 10, bir də 4 vurulsun 5. Bu ikisindən birbaşa görünür. Birbaşa görünür ki, yəni ikisi də eyni zamanda natural ola bilməz. Çünki A çıx B, A plus B toplasam 2A. 2A və yaxud da 2A ya 1 olmalıdır. 2A. Belə deyim də, fərq A çıx B 1 olacaq, A plus B 20 olacaq və burada natural alınmayacaq. Yazsaq A çıx B 1, A plus B 20. Baxın, toplasaq 2A bərabər 21, A alır 10 tam 10 da 5, natural deyil. Və yaxud da eyni halda burada da natural alınmayacaq. Natural alınmayacaq. Ona görə yalnız ikinci variant ödür burada, ikinci variant. 2 vur 10. Deməli, A çıx B 2-dir, A plus B isə 10-a bərabərdir. 2A, 2A, 12-yə bərabər, A alınır 6. A 6-dırsa, B-də 4-dür. İndi bərabəryanlı üçbucaqdır. Bərabəryanlı üçbucaq olduğu üçün burada 2 hal mümkündür. 6, 6, 4 ola bilər. Bir də 4, 4, 4, 6 ola bilər. Yəni, ikisində problem yoxdur. Üçbucaq bərabərsizliyi ödənilir. İndi burada perimetr 16-dır. 16. Burada perimetr isə 14-dür. Perimetrin kiçik qiyməti soruşduq üçün cavabımız burada 14-də bərabərdir. 21-ci sual. Qonşu bucaqlardan biri digərinin 60% olarsa, böyük bucağın dərəcə ölçüsünü tapın. 60% nə deməkdir? 60%. 60% 5-də 3 deməkdir. 5-də 3. Biri 5x-sə, digəri olacaq 3x. 3x. İndi 5x-dən 3x-in cəmi 8x bərabərdir 180 dərəcəyə. 180 dərəcəyə. 2x bərabərdir 45 dərəcəyə. X bərabərdir 22 tam 10-da 5 dərəcə. Bunu tapdıq. Böyük bucağın dərəcə ölçüsü 5x-i soruşur. 5-i vurmalıyam 22 tam 10-da 5 dərəcəyə. 5 dəfə 5 25, 2 yadda. 5 dəfə 2, 10, 12, 1 yadda. 112, 10'da 5 dərəcə. Yəni, doğru cavabımız 112, 10'da 5 dərəcə olacaq burada. Növbəti sualımız, 22-ci sual. O1 və O2 nöqtələrinə uyğun olaraq, MBM və ABC üçbucağının meydanların kəsişmə nöqtəsidir. DY, EM'in AC paralel. BK-nı verib 72 olarsa, BO1-in uzunluğunu soruşur bizdən. Burada nəyə baxma lazımdır? BK, BK, ABC üçbucağının medianı olduğu üçün BO2, BO2, BK-nın, BK-nın üstdəki hissəsi olacaq. BO2 bərabərdir 72-nin üstdəki hissəsi, bu dedir 48. BO1 də BO1. BO2-nin üstdəki hissəsi olacaq. Üstdəki hissəsi. 48-in də üstdəki hissəsi olacaq 32. Yəni, burada doğru cavab 32-yə bərabərdir. 23-cü sual. Uyğun tərəfləri perpendikular olan bucaqlar 1-4 nisbətindədir. Böyük bucağın dərəcə ölçüsünü neçə faiz azaltmaq lazımdır ki, bu bucaqlara bərabər olsun? Yəni, biri K-dır. Digəri 4K-dır. Baxırsız, görürsüz, müxtəlif varlıdır. Yəni, cəmləri neçə olacaq? Cəmləri 5K, bərabərdir 180. K olacaq 36 dərəcə. Biri 36 dərəcədir, biri 144 dərəcədir. Deyir, böyük bucağı, böyük bucağı. Neçə faiz azaltmaq lazımdır ki, bu bucaqlar bərabər olsun? Nə qədər azaltmam lazım? 108 dərəcə azaltmam lazım. Yəni, 108... 144-ün hansı hissəsidir? Birinci onu tapıram. 36 yıxsar olunur. 4-də 3 hissəsidir. Bunu da faizə çevirsəm,
75 faiz. Deməli, böyük bıçağı 75 faiz azaltsaq, kiçik bıçaq alınacaq. 24-cü sual. Perimetrləri cəmi 96 olan kongruent bərabər tərəfli üçbucaqların bir tərəfləri eyni bir düz xətt üzərindədir. A və T təpələri nöqtələri arasındakı məsafə 24 olarsa, üçbucaqların sayını və bir üçbucağın tərəfini tapın. Baxın, burada nə edəcəm? A təpəsindən hündürlük çəkirəm. Bu şəkildə. Bunu çəkdik. Bir də T. T çəkdim. Baxın, bir dənə üçbucağın bir tərəfi qırağda qalır. Bir üçbucaq qırağda qalır. Burada yarım tərəf, burada yarım tərəf. Yarım tərəf, yarım tərəf. Deməli, iki dənə üçbucaq qırağda qalır. N sayda olduğu üçün, deməli, A ilə T arasında N çıx 2 sayda üçbucağın tərəfi var. N çıx 2 sayda. İndi, bir tərəfə A desəm, perimetr 3 A-dır. N sayda üçbucaq olduğu üçün N-ə vurmam lazım. O da bərabərdir 96. Perimetrin cəmi 96. Deməli, A vur N 32-yə bərabərdir. Digər tərəfdən də, baxın, burada A ilə T arasındakı məsafə üçbucaqların sadəcə bir tərəfin cəminə bərabərdir. Yəni, N çıx 2 sayda üçbucaqdır. Vuracaq bir dənə tərəfinə, verəcək 24-ü. Buradan mütəcəl açsaq, NA çıx 2A bərabərdə 24, NA 32-dir, 32 çıx 2A bərabərdə 24-də, 2A bərabərdə 8, A 4, A 4-dürsə, N də olacaq 8, N 8. Deməli, tərəf 4-dür, üçbucaqların sayı isə 8-ə bərabərdir. İndi 5-ci sual və sonuncu sual. Perimetri 30 olan ABC üçbucağında CF xarici bıçağın tənböləni AB 12 AB CF-ə paralel verib və ACN-i soruşur. Baxın, CF tənböləndir. Bir də nəyə baxırıq? Bura mən alfa, bura alfa yazıram. Alfa. Baxırıq, AB ilə CF paralel olduğu üçün BCF ilə CBA daxili çarpaz bucalardır. Yəni, burada olacaq alfa. Burada alfa. Bura X deyirəm. X. X bərabərdir. Daha doğrusu, ABC bucağında X ilə alfanın cəmi onlara qonşu olan xarici bucağı, yəni 2 alfanı verir. Buradan çıxır ki, X bərabərdir alfaya. Deməli, burada alfadır. Nə çıxır? Bərabər yanlı üç bıçaq çıxır. Bura A-dırsa, burada A olacaq. Perimetri 30 olduğu üçün A plus A üstəyəl 12 bərabərdir 30-a. 2A bərabərdir 18-ə. A çıxır 9. A C-ni soruşur. A C-ni də aynı işarə eləmişəm. Cavab 9-dur. Suallar bu qədər. Kanala abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Online və yeni şəkildə hazırlar üçün 055 298 26 89 nömrəsi ilə əlaqə saxlayın. Kanala dəstək olmağa çalışın. Mən də sizə inşallah dəstək olmağa çalışacağam.